Ümumdünya Səhiyyə Təşkilatının baş direktörünün təşəbbüsü ilə Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin təşkilatın baş direktoru Tedros Gebreyesusla video konfrans formatında görüşü olub. Görüşdə Ümumdünya Səhiyyə Təşkilatının Avropa Bürosunun sədri Hans Kluge və təşkilatın digər rəhbər nümayəndələri iştirak ediblər. Baş direktor Tedros Gebreyesus Azərbaycanın təşkilata bütün sahələrdə, o cümlədən maliyyə sahəsində 10 milyon dollar dəyərində etdiyi yardımı yüksək qiymətləndirərək ölkəmizin Ümumdünya Səhiyyə Təşkilatına siyasi və mənəvi dəstəyinin çox dəyərli olduğunu qeyd edib. Prezident İlham Əliyev pandemiya ilə mübarizə istiqamətində ölkəmizdə görülən işlərdən danışıb. Bu sahədə Azərbaycanın beynəlxalq əməkdaşlığına verdiyi töhfələri qeyd edib. Ölkəmizin təşəbbüsü ilə BMT Baş Assambleyasında koronavirus xəstəliyi ilə mübarizəyə həsr edilən xüsusi sessiyanın Türk Şurasının fövqəladə zirvə görüşünün keçirildiyini bildirib. Martın 21-də isə BMT-nin İnsan Hüquqları Şurasının 46-cı sessiyası çərçivəsində Qoşulma Mərakesatının Sədri qismində Azərbaycanın təşəbbüsü ilə COVID-19-ə əleyhinə peyvəndlərə bərabər məqbul qiymətə, vaxtında və universal əlçatanlığın təmin edilməsi addıqtnamənin qəbul edildiyi məlum olub. İlham Əliyev dünyada pandemiyaya qarşı mübarizənin əhəmiyyətinə toxunaraq, peyvənd millətçiliyi ilə bağlı ixtimayatı açıqlamalar verdiyini, bəzi ölkələrin tələb olunanından daha çox peyvənd sifariş etdiyini və bəzi ölkələrin isə ciddi problemlərlə üzləşdiyini bildirib. Prezident İlham Əliyev peyvəndlərin ədalətli şəkildə bölüşdürülməsində müşahidə edilən ayrı-seçkiliyin məyusluq yaratdığını diqqətə çatdırıb. Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Gebreyesus COVAX təşəbbüsü çərçivəsində ən qısa zamanda 84 min AstraZeneca peyvəndinin Azərbaycana göndəriləcəyini deyib. Prezident İlham Əliyev bununla bağlı təşəkkürünü bildirib.